Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Her birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bir körpələr əvvəl ağlamağı, sonra isə gülməyi öyrənir. 2. Göz yaşlarının tərkibində olan lizosim maddəsi təbii antibiotikdir. Bu maddə gözləri infeksiyalardan qoruyur. 3. Göz yaşlarının kimyəvi tərkibi dəyişilir. İnsan kədərdən ağlayanda göz yaşları daha duzlu, hətta acı olur, sevincdən ağlayanda isə əksinə. 4. Saqlamolun az xəbər verir ki, elmi araşdırmalara görə ağlamaq həqiqətən stresi azaldı. Müşahidələr göstərib ki, ağladıqdan dərhal sonra insanlar özünü daha pis hiss edir. Lakin yarım saat keçdikdən sonra insan yüngüllük hiss etməyə başlayır. 5. Ağlama zamanı göz yaşları ilə birlikdə stres hormonları ifraz olunur. 6. Göz yaşlarının 98% sudur, qalanı isə duz, zülal hormonlar və bəzi digər maddələrdir. 7. Göz yaşlarının tərkibinə görə insanın bəzi göz xəstəliklərini və göz travmalarını aşkar etmək mümkündür. 8. Amerika alimləri aşkar ediblər ki, daha çox ağlayan insanlar daha kreativ və yaradıcıl olur. 9. Eksperimentlər göstərib ki, ağlamaq həm fiziki, həm də emosional ağrıları azaldı. 10. Niyə qadınlar daha çox ağlayır? Məsələ burasındadır ki, kişi hormonu olan testosteron göz yaşlarının ifrazını azaldı, qadın hormonu oksitosin isə əksini artırır. Yaşlaşdıqca kişi orqanizmində testosteronun ifrazı azalır və bu səbəbdən yaşlı kişilər daha ağlağan olur.